Bakı şəhərinin Xətai rayonunda yanğın hadisəsi baş verib. Bu barədə reporta Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, çox mərtəbəli yaşayış binasının 14-cü mərtəbəsində ümumi sahəsi 120 kvadrat metr olan mənzilin bir otağında plastikdən ibarət pəncərə çərçivəsi və bir ədəd kondisioner, eyvanında bir ədəd dolab yanıb. Mənzilin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.